Tanınmış jurnalist və aparıcı Afət Rahil qızı açıqlaması ilə diqqət çəkib. RTV xəbər verir ki, şəxsi həyatından danışan jurnalist maraqlı etiraflar edib. Övladı olmadığı üçün qurduğu ailədə problemlər yaşayan Afət, onu müalicə üçün anasının evinə göndərən keçmiş qaynanasını qınayıb. Sosial şəbəkə hesabında canlı yayım açan aparıcı buna səbəb kimi ondan xəbərsiz həyat yoldaşının xalası qızı ilə yaxınlaşdırılaraq evləndirilməsini göstərib. Daha ətraflı video materialda. Yola salıb anamın evinə müalicə olmağa, gör, mən uşağa qala bilim də, yəni, başa üstüsü də mənə bağışlayın. Və mənim qaynanam öz başısı qızını salıb oğlunun yanına. Evləndirib öz qızını, o həmən o xalası qızını, Allah xoşbəxt eləsin, de xoşbəxtdirlər. Yəni, nə qızda günah görürəm, nə də ki, oğlanda günah görürəm. Qaynanam ucum, yəni, mən mübarizə aparmadım. Başa üstünün, bir dəvə prosesə qızı saçladım, avtobusa, söv. Onda cavan vaxtlarım idi, yəni, beynim çatdaq vaxtlarım idi. Amma mübarizə aparmadım, əsəl mənim ərinə elə onu, ərinə elə aparmadım. Başa üstü, söv. Mən o afətəmdə, mən, yəni, təcrübəm oradandır. Ay, qız, arvadın. Rəhmətə gedib, sağ ol, nəyəsə, nəyəsə, nəyəsə.